Qarabağ haqqında niyə film çəkilmir deyib, sonra Qarabağ haqqında filmə baxmamaq da, yəni... Salam millət. Bugün şərh edəcəyim filmi Instagramda mənə çox adam atmışdı. Uzun müddətdir ki, bu film haqqında öz fikirlərimi paylaşmaq istəyirdim. Nəhayət o an gəlib çatdı. Deyilənə görə bu əsər sırf festivallar üçün nəzərdə tutulmuşdu. Bu deməkdir ki, bugün gülmək alınmayacaq. Bəri başdan deyim ki, filmi izləməyə məsləhət görürəm. Əgər baxmamışsa baxa bilərsiniz. Düzdür, bəzi bəyənmədiyim məqamlar var idi, amma keyfiyyət cəhətdən çox yaxşı bir filmdir. Film Qarabağ mövzusundadır. Filmin baş qəhrəmanı Sadiq. Sadiq 17 il keçəndən sonra azadlığa buraxılır. Həbsdə olduğu müddətdə Sadiqin doğma torpaqları düşmənlər tərəfindən işğal olunur. Azadlığa çıxan adam Kəlbəcərə qayıda bilmədiyi üçün türmə rəisi onu Gəncə şəhərinə yönləndirir. Sadiqin dediyinə görə o Əfqan müharibəsində əsir düşür, sonra isə 8 aylıq hərbi həbsxanada yatır. Adam gənc yaşlarında psixoloji zərbə alır. Sonra isə kəndə qayıdır. Kəndə qayıdanda isə hamı şoka düşür. Çünki bütün əhali onun öldüyünü bilirdi. Sadiqin sözlərindən elə çıxır ki, onun Ceyran adında nişanlısı var idi. Hərbidən qayıdandan sonra isə qız Yavər adına bir kişi ilə nişanlanır. Yaxşı, bəs qalan həbsxana illəri? 17 il. Filmin 10-cu dəqiqəsində türmə səhnələri canlanır. Sadiqin ana ilə dialoguna fikir versək, anlamaq olar ki, Ceyran yoxa çıxıb və onun nişanlısı Yavər öldürülüb. Bu məsələdə Sadiqi şübhəli şəxs kimi 17 illik həbsə göndərilər. Yavəri Sadiq öldürüb ya yox, bunu biz bilmirik. İstəyir Əfqanistanda o yaşadığın sarsıntıları əsas getirib cəzanı yüngülləşdirsin. Elə çıxır ki, adam məhkəmədə heç nə deməyib və vəkilinə də heç nə etiraf eləməyib. Bakı Gəncə qatarında Sadiq təsadüf nəticəsində İntiqam və Kamranla tanış olur. Kamran Sadiqi icra hakimiyyətində işləyən dostu Zöhrabın yanına göndərir. Sadiq qalmağı yer tapa bilmədiyi üçün Zöhrab onun vəziyyətinə acıyır və evinə dəvət edir. Bir az sonra isə görün kim gəlir. Ay, salam əleyküm əmi. Ay, əleyküm salam. Sən demə, İntiqam Zöhrabın qohumudur. İnanılmaz təsadüf. Breaking Bad-ə baxanlar bu səhnənin dadını çıxarda bilər. I know a guy who knows a guy. Who knows another guy. Deməli, keçən il İntiqam öz dostu ilə anasının vəsiyyətini yerinə yetirmək üçün təmas xəttini keçir, öz kəndinə qayıdır, nar budağını götürür, Bakıya gəlir, amma nar ağacını əkə bilmədiyi üçün məcbur olur bu il eynisini təkrar eləsin. Amma ortada bir dənə problem var. Minalar. Mən sənə demişdim ki, Əfqanlara əsir düşəndə 3 ay mənə qaşığına mina təmizlətdiriblər. Beləliklə Sadiq də ona qoşulur. Birtər istədiyinə nail olan gənclər aldadıcı ayaq izləri buraxaraq erməni hərbiçiləri çətin vəziyyətdə salır. Ermənilər bir nəfərin Azərbaycan tərəfə yönləndiyini düşünürlər və səhv istiqamətdə axtarış eləməyə başlayırlar. Bizim qəhrəmanlar isə artıq o vaxtda kəndlərinə çatır. Ən bəyəndiyim səhnələrdən biri təbiət kadrlarıdır. Fonda gedən mahnılar və təbiətin səsi lazım olanda bizi kövrəldir, lazım olanda isə rahatladır. Film boyu baş qəhrəmanın göz qarşısına ara sıra anası ilə və Ceyranla bağlı xatirələr gəlir. Sadiqin xatirələrin birində Ceyran ondan qorxa-qorxa uzaqlaşır. Həqiqətən mi Yavəri Sadiq öldürüb? Deyilənə görə bunu mən öldürmüşəm. Bəs niyə deyilənə görə? Demir, sanki özü də bilmir. Dostlar yolda bir evə rast gəlir. Evin padvalına düşəndən sonra ev sahibi onları kilidləyir. Adamlar bir-biri ilə erməni dilində danışır və birdən məlum olur ki, Axsaqqal da Azərbaycanlıdır. Harald, sabala. Qəhrəmanların bəxtə gətirdi, dedim ki, görün nə olur. Yaxşı, bəs sən kimsən? Mən? Yavərin atası. Səni hamı Yavərin qatili kimi tanıyır və 17 ildən sonra sən Yavərin atasının əlinə düşürsən. Bir dənə kişinin üzünə baxın, adamın üzündə nə qədər dərd var. Profesional qrim və aktorların peşəkar oyunu sayəsində personajlar çox super alınıb. Tutaq ki, mən Əfqanistandan qayıtmasaydım. Bu Yavər sağ qalacaqdı. Yaradıcılar bizim başımızı qarışdırmaq istəyir. Bu sözlərdən elə çıxır ki, Yavərin ölümünə böyük ehtimal ilə Sadiqin özü səbəb olub. Deyilənə görə bunu mən öldürmüşəm. Axsaqqal uşaqları buraxır, onlara yemək verir və Bakıya zəng eləmək üçün telefon istəyir. Kiməsə danışmaq istəyirsən? Nəvəmlə. Nömrə hara nömrəsidir? Paşam, paşam. Bax, bu səhnəni mən açıq başa düşmədim. Yəni, hamımız bilirik ki, hərbidə telefondan istifadə eləmək olmaz. Xüsusilə də cəbhə bölgəsində. Yəni, sən müharibədə iştirak eləmiş adamsan, sən bunu bilirsən. İşğal olunmuş ərazidə telefon istifadə eləmək özünü ölümə vermək kimi bir şeydir. Bu, biraz reallıqdan kənardır. Bilməm, Rusiya nömrəsidir. Kələndə Romunu geləmişdim. Yaxşı, tutaq ki, nömrə Rus nömrəsidir.
Amma Axsaqqal dedi axı hara zəng eləmək istəyir. Azərbaycan. İşğal olunmuş ərazidən Bakıya. Bu məsuliyyətsiz hərəkətə görə ermənilər uşaqların izinə düşür və olan Axsaqqalı olur. Yerimizi necə dəyib bilirlər onu bilmirəm. Səbəbini başa düşən uşaqlar erməniləri yolundan nazara bilirlər və çox keçmir ki, ikinci adama rast gəlirlər. Skripkada arılara konsert verən qadın film tamaşaçını həyəcan içində saxlamağı bacarır. İstər-istəməz qəhrəmanlara görə çox narahat olursan. Siz burada nə verirlənirsiniz? Yenə bəxtləri gətirir. Filmdə ən çox bəyəndiyim məqamlardan biri düşmən tərəfə primitiv öyrəşdiyimiz mağara adamları kimi təqdim olunmayıb. Daha real görüntü əldə eləmək üçün ağıllı qurnaz və eyni zamanda səbirli bir erməni zabiti göstərilir. Yəni ən azından mən ermənini zəif göstərmək istəmirdim. Məncə ən doğrusu elə budur. Düşməni önəmsəməmək olmaz. Qız uşaqları Azərbaycan tərəfə qayıtmaq üçün təhlükəsiz bir yol izah edir. Xilas olmaq üçün uşaqlar mağaranın içindən keçib o biri çıxışından çıxmalıdırlar. O vaxta gedərdi biz evimizə çatarıq. Hansı da evimizdə idi. Filmdə ötürülən mesajları mən çox bəyəndim. Bəyənmədiyim hissə isə filmin sonu idi. Baş verənlər mənə bir az fantastik gəlir. Mağaranın çıxışında bizim silahlı olan uşaqları cəmi 2 nəfər gözləyir. Bir meşəbəyi və zabit. Film boyu erməni zabitini ağıllı göstərib, sonda isə belə düşüncəsiz qərar verməyə məntiqlə düzgün gəlmir. Bizim igidlər tələ quraraq zabiti əsir götürürlər və düşmənə qarşı çox humanist davranırlar. Bağlayaq ağaca, öz əsgərləri gəlib onu belə vəziyyətdə görəndə özünə ləzzət eləyər. Məsələ təmas xəttinə keçməyə gələndə isə Sadiq öz doğma kəndində qalmağı qərar verir. Mən qayıdıram evimizə. Bu adam təzə törmədən çıxanda çox əzgin, içinə qapanmış və qərarsız görsənirdi. Amma öz doğma kəndinə qayıdandan sonra adam nəhayət öz istədiyini tapır. Və nəhayət üçüncü gün öz düzgün qərarını verir. Bəlkə də məhz buna görə filmin adı üçüncü günün adamı seçilib. Sadiq burada qalmaqla böyük risk edir. Həyatda qalmaq şansı demək olar ki, çox azdır. Adamın bu verdiyi qərarı hardasa başa düşmək olar. Çünki zaten psixoloji sarsıntı keçirib və verdiyi qərarlar emosiyalara dayanır. Amma intiqamın onu yalnız bıraxıb getməyi məncə düzgün deyil. Filmin qəhrəmanlarının adları da deyəsən xüsusilə seçilib. Fikir versəz, intiqam film boyu öz adına uyğun hərəkət eləyir. İstəyər qayıtsam, o çobanın var yoxunu bəlkə bir ikisinin başına zəy. Bizdən əl çəksinlər də. Sana deyirəm öldürüm də bu... Yaxşı. Sadiq isə həyatı boyu öz verdiyi qərarlara və öz kəndinə sadiq qalır. Türmədə də bəlkə də ona görə danışmadığı. Filmin operator işinə, görüntüsünə, rənginə söz ola bilməz. Mükəmməldir. Qrim, aktor seçimi, aktor oyunu o da mükəmməldir. Perfektdir. O sonluqda baş verən hadisələri mən bəyənmədim. Yəni, bildiyim Marveldir də. Yəni, fantastikadır. Məncə daha real və daha həyəcanlı eləmək olardı. O ki, qaldı dialoglara, dialoglar mənim üçün açığı çox təmiz gəldi. Təmiz nə mənada? Yəni, heç birimiz bu qədər səlist, bədii filmdə danışmırıq. Yəni, bu biraz açığı reallıqdan kənardır. Mən də istəyərdim ki, hər birimiz belə mükəmməl danışaq, amma təəssüf. Bir şey də vurğulayım ki, film real hadisələr əsasında çəkilib. Yəni, bilənlər bilir, bilməyənlər də YouTube-da axtarış edib tapa bilərlər. Bizim həmvətənlər təmas xatını keçib, 2 dəfə dalbadal gedib gəliblər. Sadəcə fərq odur ki, filmdə hər şey yaxşı bitir, reallıq isə əslində kədərlidir. Bugünlük bu qədər dostlar. Növbəti filmdə görüşərik. Sağ olun.